Salam, hər vaxt xeyir, gözəl pozitiv izləyicilərim. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Əziz izləyicilərim, mən bu verişə başlamamışdan qabaq çox gözəl bir bir mahnı düşdü əlimə. Qoyacam əvvəl bir dənə ona qulaq asın da. Əzizlər, deməli, çox xoşuma gəldi bu mahnı. Bakımızı xarab eləyənlər çoxalıb, apar hamısını batır dənizdə. Hə, başlayaq. Səhv eləmirəmsə, köhnə spiker. Oktay Əsədov, bugünkü gündə Milli Məclisin deputatı. Mən bugün 3 deputatın, çoxlarımıza rast gəlib, amma yadımızdan çıxıb, biz yadımızdan çıxarmamalıyıq. Amma bu Oktay Əsədovun o teması biraz altından balıq kimi qaçdı. Amma mən necə sübutla, faktla danışıramsa, qaça bilməyəcək. Hamımız əzləyəcək. Bir ara eşitdi ki, Moskvada Bakinski ulica, Bakinski küçə 29-da kapriz, sauna gecə striptiz klubu. Bunu çıxartdılar Oktay Əsədovun yoldaşının adına. Dedilər ki, budur, biraz səhər söhbəti mətbuat yazdı, bu deyil. Amma faktı ki, bax bu şəkilləri mənə veriblər, budur. Cəmat deyəcək, bunu görmüşük də. Yox, mən ondan danışmıram. Sonra söhbət elədi, adi bardı da, orada nə olur ki? Hə, adi bardı. Amma cəmat görməyənlər çox idi. Çox dedilər, ora striptiz klubdur. Dedilər, yox. A, millətim, yoxlada bilərsiniz. İnternetə girib baxa bilərsiniz. Haçandan barda belə yataq otaqlar olub. Bu bir yataq otağı zövqlə düzəldilmiş. Həmin o striptiz klubun. Üstü akvariumlu. Bu ikinci yataq otağı. İçinin belə gözəl saunası. Saunası. Striptiz klubda sauna. Əla. Oktay Əsədov. Əla. Və ən əsası. Belə qarşılayırlar, həmin koridordur. İndi göstərəcəm, baxacaqsınız. Belə qarşılayırlar, qarşılayırlar. Və çox üzr istəyirəm izləyicilərdən və həmin akvarium otaqda olan striptiz göstərənlər oğlanla. Bu. Deyər, bunun mənə nə dəxli var? Yalan şeydir. Oktay Əsədov deyə bilərdim. Oktay Əsədov, səhv eləmirəmsə, Əsədova Zemfira Azərbaycan, bu da Vöyl. Sənin yoldaşın adına olan Əsədova Zemfira, bu da Vöyni Moskvadan çıxarılmış. Bax, deyəcəklər ki, ay Maksud, bu nədir tapıb çıxarmışsan? Bu onu çıxarmışam ki, əgər bizim speaker belə olubsa, o bizim xalqın nə halına yana bilər? Bu hələm harasıdır. Bu indi speakeri belə olanın görün, həmşə deyirik, 125 şərəfsiz, beqeyrət binamız, 3-4 yaxşıları var onlardan uzaq. Hə, əzləyicər, bəlkə də bu da sizə rast gəlib. Baxın, deputat Aytən Mustafayeva jurnalisti bir saylı məhkəməyə verdi 100 bin manat tənzimat təhqirə görə. Baxa bilərsiniz, deputat Aytən Mustafayeva. Hal-hazırda Elmlər Akademiyasında professordur, hüquq üzrə, gözəl hüquqçudur. Burada nə var ki, şərəfsiz, beqeyrət, uğraş, xoş qeyrət. Serisanın yanındadır. Burada nə var ki? Bax, bu Aytən Mustafayeva Milli Məclisin ikinci dəfədə deputatıdır. Hüquqşünasdır, xalqımızın qayğısal və 100 bin manat təminat. Hə, Aytən xanım. Abır həyə açıb daşır. Pivə əlində siqaret. Və
Birden Maksim Mahmudov yalan deyir. Bunu görüb belki bəzi izləyicilər. Mənim deməkdə məqsədim budur. Əlində pivə, bir əlində də siqaret. Hüquqşünasımız Azərbaycanın Milli Məclisinin deputatı. Bunu da qoyduq qırağa. Maşallah, maşallah. Qumarı xoş deyirsən ha. Las Vegas'da kazinoda. Çox, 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 çox. Görüblər bunu. Deyəcəklər görmüşdü amma qəşəkdir də Aytan xan. Kazino aparatının yanında qumar oynayırsan. Bu sifətə bax, qumarbaz sifətinə bax. Və iclasda çəkilən sifətə bax. A millət, kül olub başımıza. Ay Azərbaycan, görün kimlər bizi bugünkü gün Milli Məclisdə deməli, konstitusiyalara dəyişiklər edirlər, yeni qərarlar verirlər. Əlbəttə ki, su bahalaşar. Uşaq pulunun söhbəti ola bilməz. Əlbəttə ki, yaş həddi 65-dən bir 5 il aşağı salına bilməz. Biz bularıq. Bax, bax, biz bularıq. Biz sanalarda Oktay Əsədov. Bax, biz bularıq. Hansı mənəviyyətdən, hansı Azərbaycana siz qanundan, qaydadan danışa bilərsiniz. Bir zamanlar Hadır Əcəbov var idi. Ukrayna, bəli, hamdiki dünyanın ən gözəl qadınları, mən də Ukraynadayım, Ukraynada yerləşir. Bir ara Hadır Əcəbov, bunu da görmüşsünüz. Bu indi köhnə şəkildir. Mən hamısı tezə şəkillər göstərəm də. Əgər belə Hadır Əcəbovlar giş-giş qərarlar verib Ukraynada afisatla belə oynayırsa, amma xanımın Azərbaycan qadını üzündə nur var. Deyəsən, Rus qadını sənə tal söyrədməyə öyrədmişdi. Gəldim bu nurlu anamıza, nurlu qadındır. Ona da tan söyrədməyə başladım. Əlbəttə ki, Ukraynadan öyrənəndən sonra yoldaşıma da tan söylədim sən. İndi mənə deyin, görüm. Əzləyicilər, Oktay Əsədovlar, həmin bu kərtənkələ, Hadır Əcəbovlar, sonra həmin bu Aytən Mustafayevlər, kazinoda qumar oynayanlar, bu hansımızın halına yana bilər bunlar? Bunlar hansımızın dərdinə bir çare ola bilərlər, hə, əzizləyicilər? Bir daha bu mədində, deyicələr, baxsın, baxın, bunları bilirik də. Siz bunları bilə bilərdiniz. Oktay Əsədov sual verəndə ki, Milli Məclisə, bu kapris sauna sənin striptiz klub yoldaşın adına da qayıtmışdı. Yo, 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 onun adına da öyrək, mən deyirəm, axı, mən tarixəm. Yaxşı, Oktay Əsədov, sizin evdə də belə gəzirlər. Bəlkə belə gəzirlər. Yoxsa həmin vöyün Moskvadakı, bu da sənin yoldaşının pasportu, baba Zagra, bu da onun adına olan vöyünün tərcüməsi. Bəlkə bunlar da yalandır. Deyəsən, yox, əşi, Maksud Mahmudov da yalan deyir də. Yalan deyir, hə, ola bilər. Amma, Oktaycik, deyəsən, birdən boş şəkillər döyür, qoy sənə bir göstərim də, Oktaycik. Həmin bu otağı gördün, pərdəsi ilə zəndən. Buyur, bax, Oktay çip. Bax, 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 indi gördün. Fakt budur, Oktay Əsədov. Səndən nə speaker olar, səndən yaxşı striptiz klub müdür olar. Sən nə bilsən ki, sən Azərbaycan xalqının qayğısına qalasan. Bax, bax, Oktay. Gördün, siz bularsınız. Bir şey ki, Siyaduduş Novruzovuz, Milli Məclisin deputatı, oyunları bu şərəfsiz Ramiz Mehdiyevin əgər toyunda 400 manat cərimə olunmağı barəsində Daxili İşlər Nazirliyi məhkəməyə verirsə, həmin o şərəfsiz 400 manat qovunu azdıq eləyərdir. Əlbəttə ki, Ramiz Mehdiyevin şərəfsizin insan hüquqları üzrə nümayəndəsi Milli Məclisin deputatı. Bu qızda da 100 bin manat da təminat. Deyəsən, pulu yoxdur qeyb oynamağa. Baxız. Bax, bax, siz bularsınız, bular. Siz Azərbaycanı diz üstündə çöktürənlərsiniz. Ay şərəfsizlər, siz bularsınız. Hələn bu üçüyüzdür. Faizlə pul verənimiz oldu, mandatını satan dinmədiniz. Dayı ancaq düşüb seçkilər vaxtı qapı-qapıya gəzib az qala
həmin o səs verənlərin bir yerini əlimizlə silməyə hazırız ki, suyumuz olacaq, işığımız olacaq, qazımız olacaq, hər şeyimiz olacaq, küçələrimizə asfalt verəcək, yazıq bizim məzlum xalqımız. Bir kisə onunla allatdız başını, yenə köhnə hamam, köhnə taz. Maqsud Mahmudov yenə yalan danışır. Maqsud Mahmudov yenə səhv deyir. Burada Oktay Əsədov Noxanda bağındır. Bax, həmin otağından fakt bulardı. Bunlar 7800 maaş alanlar. Əlbəttə ki, siz Azərbaycan cavanlarını körüyarsınız. Ama kocamın sayın orduzu. Gör otur maskada şəlləndi özün içində. Necə Hadır Əzəbov səhv eləmişsə bu iş seçilmədi. Baxma ilə. Yenə Ukraynalı ona tans öyrətdi. Sağ olsun. Öyrətdi. O da Azərbaycan xanımıdır həyat yoldaşı. Nurlu qadındır. O da arvada tans öyrətdi. Tans oynadmağı öyrədir. Burada nə var ki? Budur da. Halbuki deyirdi ki, dərsdən sonra gedib qoy işləsinlər. Müəllimlər. Başqa yerdə. Səhv eləməsə bu deputat demişdi. Bir dənə səhv eləyirəm, üz istəyirəm. Bu demişdi də, müəllimlərin pulunu niyə qaldırırsınız? Qoy, dərsdən sonra gəlib başqa yerdə işləsin də. Əlbəttə ki, Hadır Əcəbov. Rusu belə qucaqlayıb, pullar Ukraynalıya xərcləyəndə, əlbəttə ki, bizim Azərbaycan müəllimi bədbəxt dərsdən sonra gəlib işləməlidir. İndi biliriz, əziz xalqımız, bizim seçdiyimiz bu şərəfsiz seçmədiyimizə özləri seçdiyi. Bu şərəfsiz üçündən, dördündən başqa deputatlar sizin hansı dərdinizə yana bilərlər? Yenə üzümü tuturam Azərbaycanın atın belində gəzən prezidentinə. Belə mütriflər, belə binamuslar, belə şərəfsizlər Milli Məclisdə boş-boş gəlib gedməkdənsə onların maaşını saldır 500 manat, 1000 manat. Ora verdiyin o maaşları Milli Məclisin deputatlarına 7000, 5000 arası, 7000 arası olan maaşları paylaşınan bu heç olmasa vuranda 100-700 min pul eləyir. 70 manatdan uşaq pulu versən, uşaq bir 2 milyonla pul çatar ağatda adam. Bax, budur Azərbaycanın Milli Məclisi. Tüpürüm elə Milli Məclisin içindəki deputatlarına da içinə də 3-4-dən uzaq orada yaxşıları var. 3 dənə, 4 dənə çox olmaz ha. Sağ olun əzləyicilər, mən yenə də tarixi tapıb çıxardacam. Amma bunları görmüşsünüz bir çox yerlərdə. Unutmaq lazımdır. Bir gündən durub demək lazımdır. Hə, bir gün bu oldu. Tez-tez yadlarını salmaq lazımdır ki, belə şərəfsizlərin kökü kəsilsin. Gecə öz xeyrə qalsın. Sağ olun.